Salam, insülin dirənci yüksək olan insanlar üçün çəkib paylaşıram bu videonu. Əvvəlcə zəhmət olmasa səhifəni takib eləyib, videonu bəyənək, paylaşaq, qayda eləyək, ehtiyacı olan insanlarla bölüşək. Əvvəlcə resepti deyəcəm sizə. Deməli, nə edirsiniz? Çay qaşığının 1/4 qədər sarı kök, çay qaşığının yarısı qədər darçın, çay qaşığının yarısı qədər zəncəfil, 200 ml qaynamamış ilıq su. Gözləyin ki, su çox qaynamasın. Nəyə görə? Çünki təbii minerallarını itirməsin. Əgər istəyə görə istəsəz, bunun içərisinə bir xörək qaşığı kətan toxumu və mədəvizdə turşuluq da yoxdursa, alma sirkəsi və yaxud da ki, bir dilim limon əlavə eləyə bilərsiniz. Bunu hər sabah səhər tezdən yeməkdən 15-20 dəqiqə əvvəl ac qarına qəbul eləməlisiniz. Çalışın spirtli içkilərdən, şirniyyatlardan, qazlı içkilərdən uzaq durun. Minimal olaraq gündəlik olaraq 7-8 saat yatmalısınız. Bacara bildiyiniz qədər bol maye qəbul eləyin. Ən azı gündəlik olaraq bir yarım saat, 40 dəqiqə, heç yeriməsəz 20 dəqiqə normal şəkildə yürüyüşlər eləməyə çalışın. Və də ki, əsasən vitamin D-yə diqqət eləyin. Çünki vitamin D insan orqanizmində çatışmayanda əsasən də şəkəri olan insanlar təbii ki də bu şəkərə mənfi təsir göstərir, insülini qaldıra bilər. Ona görə çalışın vitamin D-dən analiz verin. Təbii vitamin D-ni saat 11-ə qədər, hardasa gün çıxıbdır da, saat 11-ə qədər gün şüasının altında bir 15-20 dəqiqə qalsanız, demək olar ki, gündəlik olaraq insan orqanizminin lazım ola biləcəyi qədər vitamin D tələbatını ödəyə bilərsiniz. Videonun əvvəlində dediyim resept qan şəkərini normallaşdırır, insülinə qarşı həssaslığı artırır, piyələnməni azaldır, stresi və iltihabı azaldır.